Ötən il Samuğa arıçıları ümumilikdə 6 tondan çox bal istehsal ediblər. Arıçılığa göstərilən dövlət qayğısının nəticəsi kimi bu il məhsuldarlığın 1,5% artacağı proqnozlaşdırılır. Hər arı ailəsi üçün nəzərdə tutulan 10 manat subsidiya 5 il müddətinə tətbiq edilir. Gəncədə 100 arıçı qeydə alındığı halda Samuğ rayonu üzrə 1786 arı ailəsi üçün təsərrüfatçılara 17860 manat subsidiya verilib. Ümumilikdə isə Gəncə və Samuğ üzrə arıçılara 19000 manata yaxın subsidiya ödənilib. 49 ailə arım var. Onlara münasib dövlət maaşı 490 manat subsidiya verdi. Bu subsidiya bizim arıçılığı daha keyfiyyətli inkişaf elətdirmək üçün bir vəsait olacaq, kömək olacaq. İndi yaz gəlir, biz ona dərman almalıyıq. Lazım gəlsə şəkər tozu alıb şişirə verməliyik. Və bir qədər sonra köçə hazırlamalıyıq, köç eləməliyik. Bunlar hamısı vəsait tələb eləyir. Sağ olsun dövlətimiz bu vəsaiti də bizə verdi.